Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tibb xəbərlərini izləyirsiniz. Baş sponsorumuz olan Baku City Hospital'da aksiyalar davam edir. Yaya qədər arıqlamaq istəyən hər kəs tamamilə ödənişsiz həkim müayinəsinin qəbuluna yazıla bilərlər və necə arıqlamalıdır sualının cavabını mütəxəssisdən ala bilərlər. Hatırladım ki, dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini sizə biz çatdırırıq. 70 il metal boruda yaşaya bilərdiniz və üstəlik bilə-bilə ki, çarəsi var. Bu borudan çıxıb yaşamaq şansınız var, amma buna baxmayaraq yenə də orada qalmağı və orada yaşamağı seçərdiniz. Əslində, ağciyəri xəstə olan ekranda gördüyünüz bu şəxsə 1950-ci illərdə icad olunmuş bu cihazın vasitəsilə ömrünü uzatmağa çalışıblar. Düşünüblər ki, bu 10 yaşlarında olan uşaq yəqin ki, hardasa 20 yaşına qədər yaşayar. Amma kişi 78 yaşına qədər yaşayıb. Və ən maraqlısı odur ki, artıq 80-ci illərdə bu metal borudan çıxmağın üsulu tapılanda, vaksin vasitəsilə məhz bu metal borudan qurtulmaq ehtimalı olanda imtina edib və deyib ki, bu cür yaşamağa alışıb və başqa cür yaşamaq istəmir. Laplatonun kölgələri kimi. Əgər ömür boyu mağarada əyləşib divardakı kölgələri izləsək, kimsə gəlib bizə desə ki, mağaradan kənarda bir dünya var, ağaçlar var, rənglər var, heç vaxt inanmarıq. Çünki gözümüz sadəcə bu kölgələri görüb. Necə ki, Pol sadəcə bu borunu görüb, elə bu borunun içərisində də həyatdan vidalaşıb. 70 il metal boru içində yaşayan şəxs vəfat edib. Amerikalı Polio Paul 70 il metal boru içində yaşadıqdan sonra 78 yaşında vəfat edib. 1952-ci ildə Amerika Birləşmiş Ştatlarında başlayan epidemiya zamanı 6 yaşında poliomielit xəstəliyinə tutulan Paul metal borunun içində gözlərini açıb. Polio Paul kimi tanınan adam Texas xəstəxanasında ömrünün qalan hissəsini metal boruda keçirib. Paula dəmir ağciyər yerləşdirilib, lakin uzun müddət sağ qalacağı gözlənilməyib. 1928-ci ildə Amerikalılar tərəfindən ixtira edilmiş dəmir ağciyər aparatı əzələ nəzarəti itirildikdə insana nəfəs almağa imkan verir. Cihaz 1940-1950-ci illərdə geniş yayılmış poliomielit xəstəliyinin müalicəsində istifadəsi ilə məşhurlaşıb. Polio Paul 2020-ci ildə The Guardian-a verdiyi açıqlamada boruya öyrəşdiyini deyib, yeni cihaz üçün boğazına deşik açılmalı olduğunu və bunu istəmədiyini bildirib. Hazırda isə poliomielit xəstəliyi uşaq vaxt vurulan vaksin nəticəsində bu qədər ağır fəsadlar törətmir. Xatırladaq ki, 16 mart Beynəlxalq İmmunizasiya günüdür. Vaksin həyat qurtarır. Qaraciyər yeganə orqandır ki, ən bəd xəstəlişdə, ən dəhşətli xəstəliklərdə belə heç bir ağrı vermir. Və buna görə də qaraciyərə həkimlər öz aralarında hətta lal orqanda deyirlər. Bəs bu orqanda xəstəliyin olmağını necə müəyyən eləyə bilərik? Bu sualın cavabını tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova verəcək. Baxaq görək, Baku City-də mövcud olan, bax bu ekranda gördüyünüz cihazla qaraciyərdəki gizli xəstəlikləri süni intellekt vasitəsilə necə müəyyən edirlər? Hepatit virusları qaraciyəri daha tez zədələdiyi üçün bu pasientlərin elastografiya müayinəsindən keçməyi çox vacibdir. Bu fikri tibb üzrə fəlsəfə doktoru cərrah hepatoloq Sevinç Salahova deyib. Həkim həmçinin elastografiya aparatı vasitəsilə asanlıqla aşkar edilən bir sıra qaraciyər xəstəliklərini də sadalayıb. Tək virus hepatitləri deməyək də, həmçinin digər xəstəlikləri olan, uzun müddət dərman qəbul edən xəstələr, şəkərli diabeti olan xəstələr, maddələr mübadiləsi pozulmuş olan xəstələr, yəni bunlar hər hansı bir qaraciyər şikayəti olan bir digər xəstələrdə bu müayinədən keçməsi mütləqdir. Bu müayinə tək fibrozun dərəcəsini təyin etmir, həmçinin yağlanma dərəcəsini və iltihab dərəcəsində nəticə olaraq bizə verir. Tibb üzrə fəlsəfə doktoru cərrah hepatoloq Sevinç Salahova bildirib ki, süni intellekt sistemi ilə çalışan elastografiya cihazı həm qaraciyərin yağlanma dərəcəsini, həm də bu orqanda iltihabın olub-olmadığını dəqiqliklə müəyyən edir. Onu qeyd edeyim ki, City Hospital-da olan cihaz Fujifilm
Arieta 850 süni intellekt əsasında olduğu üçün tək bir forma elastometriyaya yox, kombi elasto apardığı üçün burada həm shear elastografiya, həm strain elastografiya olduğu üçün nəticə daha ideal olur. Nəzərə alsaq ki, qara ciyər sakit orqandır, heç bir kliniki əlamət ağrı vermir. Bu səbəbdən də azı ildə bir dəfə hər bir insan qara ciyər müayinəsindən keçməlidir, deyə həkim fikrini tamamlayıb. Axşam saat 11-dən səhər saat 4-ə qədər yatmırsınızsa, ondan sonra yuxuya getməyin heç bir mənası yoxdur. Məsələ burasındadır ki, məhz bu saatlar ərzində bədəndə elə hormonlar istehsal olunur ki, həm insanın orqanlarını bərpa edir, həm əsəblərini, eyni zamanda da uşaqların da boyunun artmağına kömək edir. Digər saatlarda isə bu hormonlar bədəndən ifraz olunmur. Baxaq görək, endokrinoloq Lalə Alcan gecə yatmamağın insanlarda hansı xəstəliklər yaratmağı barədə də nələr deyib? İnsulin dirənci ən çox gecə növbələrində çalışan insanlarda yaranır. Şəkər xəstələrinin əksəriyyəti gecələr yuxuya getməkdə problemi olan insanlardır. Bu fikri endokrinoloq Lalə Alcan Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya proqramında qonaq olarkən deyib. Gecə yuxusu hormonal status üçün çox önəmli bir yuxudur. Epifiz dediyimiz bir bizim endokrin üzvümüz var. Sirkat prosesləri o idarə edir. Və gecə yuxusu nə qədər normal olmazsa, bir o qədər hormonal status da normal olmayacaq. Baxın, minimum 7 saat yuxu. Minimum 7 saat yuxu. Bir də bir faktı vurğulamaq istəyirəm. Uşaqlar üçün isə bu daha çox önəmlidir. Baxın, hətta ninnilərdə belə bir cümlə keçir, uyusun da büyüsün. Yəni, doğrudan da boy hormonu sırf yuxuda ifraz olunan hormondur. Yəni, uşaqların boyunun uzanmasına, təkamül edən, yəni, boyunun uzanmasını sağlayan, onu belə deyək, boyunu uzadan hormon, boy hormonu, somatotropin hormonu ancaq və ancaq yuxuda ifraz olunur. Ayıq vaxtı ifraz olunmur. Məsələn, o xəstə uşaqlar var, gecə yuxusu yoxdur, bir saat yatıb tez-tez oyanan uşaqlara. Baxın, fikir verin, onlar daha cılız olurlar, daha kiçik olurlar. Özəlliklə, ola bir yaşa qədər boy hormonu, təbii ki, boyun inkişafında bir rolu yoxdur bir yaşından sonra. 6 ayından bir yaşa qədər zəif təsir eləməyə başlayır. Bir yaşından sonra da əsasən boy hormonunun təsiri, yəni boy hormonu uşağın boyunun uzanmasına təsir göstərəcək bir yaşından sonra. Endokrinoloq Lalə Alcan gecə saat 11-dən səhər saat 4-ə qədər yatmağın çox vacib olduğunu bildirib. Doktor bu saatlarda uşaqların boyunun artmağı ilə bərabər bir çox orqanlarının da inkişaf etdiyini vurğulayıb. Xolesterin qanımızda çox olmalıdır, yoxsa az? Norması nə sayılır? Bədənimiz üçün hansı xeyirlidir? Bu sualların cavabını kardioloq verib. Baxaq görək, doktor Validə Ağayeva xolesterini eyni zamanda kənar qidalardan necə aşağı sala bilərik və yaxud da yuxarı qaldıra bilərik? Bu haqda da çox maraqlı məlumatlar var. Birlikdə City Hospitalın kardioloqunu dinləyək. Kardioloq xolesterini təbii yolla salmağın üsullarını açıqlayıb. Yağa bənzər maddə olub, qara ciyər hüceyrələri tərəfindən az miqdarda hazırlanan, lakin bu az miqdarın bütün hüceyrə qişalarının yaradılmasına, öt turşuların, hormonların və D vitamininin əmələ gətirməsinə səbəb olan hormon xolesterin adlanır. Səhiyyə televiziyası ilə Araz Radio 103.3 FM-in ortaq layihəsi olan Sizin Doktor proqramında kardioloq Validə Ağayeva xolesterini salan 3 əsas qidadan danışıb. Bu qidalardan uşaq vaxtından istifadə eləməliyik. Məsəl üçün, insan ilk növbədə gün ərzində 2 litr su içməlidir. O su həm qanı duru eləyir, qan durulaşdırıcı effekti var, həm də xolesterin səviyyəsini salır. İkinci, gəzmək lazımdır, hərəkət eləmək, yürüyüş etmək, o da xolesterin səviyyəsini aşağı salır. Bu qidalar rasionda mütləq olmalıdır. Cavan adamdan tutmuş, yaşlı adama qədər. Zeytun yağı, yaxşı, amma yaxşı keyfiyyətli zeytun yağları, soyuq sıxılmış zeytun yağları, şüşə butulkada satınlarlar, balığın bütün növləri. Amma burada qeyd eləmək istəyirəm ki, duzlu balıqlardan təzyiq xəstələri və ürək problemləri olan adamlar biraz uzaq olsunlar, duzlu yox. Amma təzə balıq qızartmış ya da buğlama kimi ya da başqa hansısa bir formada istifadə. Qoz ləpəsi çox xeyirlidir. Onun tərkibində elə bir yağlar var ki, hansı ki pis xolesterini, dediyimiz o pis xolesterin səviyyəsini aşağı salır, damarları təmizləyir. Validə Ağayeva həm trans, həm spread yağların, eyni zamanda kalbasa və səsikə kimi ət məhsullarının da xolesterini qaldırdığını deyib.
Mikroplastiklər sadəcə dənizlərdə, meşələrdə və şəhərlərdə deyil, eyni zamanda artıq bədənimizin bütün hüceyrələrində də var. Və təsəvvür edin ki, bu plastiklər qan damarlarına yığılanda nə olur? Bəli, insult və infarkt olanların sayı artır. Detallara baxaq. Bədənə düşən mikroplastiklər infarkt və insult yaradır. Bu araşdırmanı İtalyan alimlər aparıb. Tədqiqat Reuters-da dərc edilib. Alimlər qeyd edir ki, qan dövranına daxil olan plastikin mikro hissəcikləri damarların divarlarında xolesterin çöküntülərində məskunlaşır, infarkt və insulta səbəb olur. Araşdırma qrupunun lideri həkim Rafaella Marfella'nın sözlərinə görə, alimlər müayinə olunan, insult keçirən 400 xəstənin 58%-nin aterosklerotik lövhələrində mikro və nanoplastiklərin olduğunu aşkar edib. Alimlər müəyyən edib ki, karotid arteriya lövhələrində mikroplastiklərin olması halında növbəti 3 il ərzində miokard infarktı və ölümcül insult inkişaf riski digər təhlükəli faktorlarla müqayisədə 4,5 dəfə artır. Belə xəstələr qanda iltihablı zülalların yüksək konsentrasiyasına malik olur. Bu da aterosklerozun və ürək çatışmazlığının inkişafını sürətləndirən iltihab prosesini yaradır. Əgər boynunuz ağrıyırsa, dərman içmək, məlhəm çəkmək və yaxud da masaj elətdirmək əvəzinə mütləq fizioterapevtə gedin. Çünki məsələ burasındadır ki, bu ağrının kökünü bilmək çox vacibdir. Əks halda onurğanızda çox ciddi problemlərlə üzləşə bilərsiniz. Bu barədə həkimlərin dediklərinə diqqət kəsilək. Ağrıya dözmək yox, onu müalicə eləmək lazımdır. Fiziki müalicə və reabilitasiya mütəxəssisi Dr. Canan Yıldırım uzun müddət keçməyən boyun ağrılarının səbəbini tapmağın tək yolunu fizioterapevt müayinəsindən sonra müəyyən olunacağını bildirib. Boyun və bel ağrılarının səbəbləri və müalicə üsulları haqqında məlumat verən mütəxəssis deyib ki, insanların %70%-i həyatında ən az bir dəfə boyun ağrısından əziyyət çəkir. Son illərdə xüsusilə mobil telefon və kompüterlərin geniş yayıldığı dövrdə boyun ağrıları artıb. Bu ağrılar sümük toxumalarına, əzəllərə, disklərə və digər nahiyələrdə olan ağrılara da səbəb ola bilir. Boyun ağrılarının ən çox görülən səbəbi disk yırtığının %5-ini təşkil edir. Disk yırtığı əslində rentgenoloji diaqnozdur. MRT müayinələrinin aparılması səbəbindən hər kəs tərəfindən tanınan termin halına gəlib. Həkimin sözlərinə görə, disklərin əmələ gəlməsi, böyüməsi və əməliyyatı insanın həyat tərzi ilə bağlıdır. Ağrıya dözmək yox, onu müalicə eləmək lazımdır deyə həkim fikrini tamamlayıb. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Baş sponsorumuz Baku City Hospital-da isə aksiyalar davam edir. Tamamilə ödənişsiz necə araqlaya bilərsiniz? Bu sualın cavabını Baku City Hospital-ın mütəxəssisləri verəcək. Ödənişsiz müayinələr martın 19-una qədər davam edəcək. Bu ekranda gördüyünüz nömrələrə zəng edin, yazılın, özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.